Orta məktəb və peşə liseylərinin müəllimlərinin bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsini dövlət həyata keçirir. Qiymətləndirmədən biliyi ilə üzü ağ çıxan müəllimlər bunu qazanclarında hiss etdilər. Maaşlar artdı. Müəllim adını daşıyan, lakin universitet və ya kollecdə işləyənlərin biliyinin qiymətləndirilməsi isə dövlət tərəfindən mərkəzləşmiş qaydada aparılmır. Bunu aparmaq universitetin və ya kollecin öz ixtiyarına verilib. Onların ixtiyar sahibi olmalarını ekspert Kamran Həsənov yaxşı hal saymır. Qanunvericinin tələblərinə zidd olaraq Ali Təhsil Müəssisəsinin rəhbərliyi tərəfindən həyata keçirilir. İlk növbədə qeyd edirəm ki, dövlət Ali Təhsil Müəssisələrində təhsil işçilərinin vahid sorğu cədvəlinə görə əməkdaşların, müəllimlərin və digər heyətin işə qəbulu elan və müsabiqə vasitəsilə həyata keçirilir. Və bu imtahanlarda müsabiqədə bir neçə şəxs iştirak edir. Ən yüksək nəticələr göstərmiş şəxslər həm sadə hesabı, həm əvəzedici və digər vəzifələrə təyin olunmalıdır. Bir məsələ də var ki, müsabiqənin elan edilməsində də şəffaflıq olmalıdır. Elə məqamlar var ki, orada şəxsi fikir, mövqe müsabiqədən daha ədalətli olur. Məsələn, özəl universitetlərdən biri müəllimlərin iş təcrübəsindən asılı olmayaraq daxili illik diaqnostika aparır. Bunun əsasında dərs yükü bölgüsünün aparılması, müasir təlim metodlarından daha səmərəli istifadə edən müəllimlərin həvəsləndirilməsi və onların tanıdılmasıdır. İmtahan zamanı nisbətən zəif nəticə göstərmiş müəllimlər ixtisas artırma kurslarına göndərilir və onlara öz nəticələrini daha da yaxşılaşdırmaq üçün şans verilir. Lakin daha zəif nəticə göstərmiş müəllimlər işdən azad edilir. Bugün kimi aydın məsələdir. Çünki universitetdə bilikli müəllim çalışırsa, bu onun tələbələrinin bilikli olması demək olacaq. Nəzərə alsaq ki, özəl universitetdə təhsil pulludur, deməli bilikli müəllimlərin olması daha çox tələbənin burada təhsil almasına gətirib çıxaracaq. Bu da maddi baxımdan gəlirdir. Deməli, universitet bilikli müəllimi işə qəbul etməkdə maraqlıdır. Burada bilikli müəllimlər də hazır olsun. İşini bilməyən müəllim işindən azad olunur, onun vakansiyası boş qalır. Həmin vakansiyada biliyinə, bacarığına güvənən müəllim gəlib işləyə bilir. Məsələn, kollecdə bu məsələlər olur. Onların bunun üçün xüsusi sistemi də var. Müəllimlərin hər müəllimin tədris elədiyi fəndən 3 aralıq imtahanı olur. O aralıq imtahanlarında müəllimlərin verdiyi ballar var tələbələrə. Onlar bizdə sistemdə öz əksini tapır və sonda bizdə bütün imtahanlar avtomatik olaraq kompüterlə verilir və bu sistemləşdirilir və sonda tələbənin aldığı qiymətlə müəllimin ona verdiyi qiymətlər müqayisə olunur. Aha. Yaddan çıxmadan bir məsələni deyim. Müəllimlərin qiymətləndirilməsi valideyn iclasları vasitəsilə edilir. Müəllimin biliyi və bacarığına narazı olan valideyn və ya tələbə olarsa, həmin müəllim xüsusi yoxlanılır. Deməli, daxili sistemlər də vahid sistemlər kimi fəaliyyət göstərə bilir. Əsas sistemlərin növü deyil, önəmli olan sistemlərin təhsilin inkişafına gətirib çıxarmasıdır.